Xanım Məsumənin atası 7-ci İmam Həzrət Musi Kəzim və anası Nəcmə Xatundur. O, Həzrət 173-cü Hicri qəməri ilinin Zilqədə ayının 1-də Mədinə şəhərində dünyaya göz açmışdı. Adı Fatimə məşhur ləqəbi Məsumədir. Digər ləqəbləri isə belədir: Tahirə, Həmidə, Rəşidə, Təqiyə, Nəqiyə, Rəziyə, Mərziyə, Səyidə, Uxturliza. VII əsrin sünni alimi İbn Cövzi İmam Kazimin 4 qızını Fatimə adı ilə qeyd etmişdi. 1. Fatimə-i Kübra, 2. Fatimə-i Suğra, 3. Fatimə-i Vusta, 4. Fatimə-i Uxra. Qeyd edək ki, Fatimə-i Kübra həmin Fatimə-i Məsumədir ki, onun pak qəbri İranın müqəddəs Qum şəhərində şiələrin ziyarətgahına çevrilmişdi. Bibi Heybət adı ilə məşhur olan Fatimə-i Suğra Bakı şəhərinin cənub tərəfinin girişində dəfn edilmişdi. Fatimə-i Uxra İmam bacısı ləqəbi ilə məşhur olub, İranın Rəş şəhərində dəfn olunmuşdu. Fatimə-i Vusta isə Sid Fatimə ləqəbi ilə İranın İsfahan şəhərində dəfn olunmuşdu.